Latın dili. Hər sözündə dünya boyda yük daşıyır. Latın dili. Millət ölür, dil yaşayır. Ana deyən, torpaq deyən, vətən deyən yox bu dildə. Ancaq yenə yaşar bu dil. Sabah bizim ərzimizin sərhədindən o yana da coşar bu dil. Bəlkə bütün ulduzları gəzər bu dil. Döyüşlərdə zəfər çalır, ölənlərə bənzər bu dil. Vətəni yox, milləti yox, yaşar özü. Elmlərin təməlidir əvvəl sözü, axır sözü. Kim deyir çölüdür bu? Ölülərin dili deyil, dirilərin dilidir bu. Çiçəklərin, böcəklərin, küləklərin, fələklərin adlarını yazır alim ölü dildə. Kim deyir çölüdür bu? Atlantika sahilində coşa-coşa, daşa-daşa, mən azadam, mən xoşbəxtəm sözlərini deyir Natiq yad dilində. Söylə Natiq, indi nəyə inanaq biz? Qulağa mı, ya gözə mi? Əmələ mi, ya sözə mi? Mən azadam, mən xoşbəxtəm sözlərini öz dilində deməyə də ixtiyarın yoxsa əgər, de kim sənə azad deyər. Söylə necə azadsan ki, köməlarda dustaq olub öz ana dilin. Böyük məclislərdə itirilib ilim. İclaslarda bir kəlməsi sözü yoxdur. Bəlkə ona böyük rəsmi məclislərə çıxmaq üçün üzü yoxdur. Söylə bəlkə gücdə olur, atasından yox xəbəri. Əsrin böyük fikirləri səndərdə var, vətəndə var, millətdə var, ancaq onun dili yoxdur. Elə bil ki, güzgü kimi, hamar şəffaf röyalın var, ancaq onun dili yoxdur. Qalxıb şah dağına söz istəyirəm, çatsın hay-harayım dinləyənlərə. Mən nankor deyirəm, nacins deyirəm, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir, saflığı qorunan sərhəd kimidir. Anamız vətəndə qürbət kimidir, öz ana dilini bilməyənlərə. İçsin gözlərimdən qoy ilim, gəzəb ümmanıyam, yoxdur sahilim. İlan zəhərindən də acıdır dilim, öz ana dilini bilməyənlərə. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız laylanı, anamız öz südü ilə içirir ruhumuza bu dildə gülə-gülə. Bu dil ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizdə əhd-i peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadlarımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə, biz də hədiyyə verək. Bizi uca dağların sonsuz əzəmətindən, yatağına sığmayan çayların hiddətindən, güllərin rənglərindən, çiçəklərin iyindən, müldüzünün muğamın sonsuz genişliyindən, düşmən üzrə cımanqır atın nalından qopan səsdən yarandım. Sən xalqın aldığı ilk nəfəsdən yarandın. Ana dilim, səndədir xalqın əqli, hikməti. Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış. Ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadlarımızın bizə miras etdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə, biz də hədiyyə verək. Ey öz dilində danışmağı ar bilən fasonlu ədəbazlar, qəlbinizi oxşamır qoşmalar, telli sazlar. Qoy bunlar mənim olsun, ancaq vətən çörək sizlərə qənim olsun. Qalxıb şah dağına söz istəyirəm, çatsın hay-harayım dinləyənlərə. Mən nankor deyirəm, nacins deyirəm, öz ana dilini bilməyənlərə. Bu dil şirinlikdə şərbət kimidir, saflığı qorunan
kimidir. Anamız vətən də qürbət kimidir. Öz ana dilini bilməyənlərə. İçsin gözlərindən qoy ilim ilim, qəzəb ünvanıyam yoxdur sahilim. İlan zəhərindən acıdır dilim, öz ana dilini bilməyənlərə. Bugün azad dilli Azərbaycanam, o taylı, bu taylı, vahid bir canam. Baxır ögey kimi ağ bir çayanam, öz ana dilini bilməyənlərə. Birinci bu işi təşkil edənlərə təşəkkür edirəm. Çox xoş oldu həqiqətən. Həm şagirdləri hazırlayıblar təbii ki, müəyyən şeirlər seçilib, təşkilatçı olunub, Tahirə müəllimə, yəqin ki, müsiblərdən də təşkil edənlərə təşəkkür edirəm. İkinci də uşaqlar sizə təşəkkür edirəm. Yəni öyrənmişsiniz, seçənmişsiniz. Əlbəttə şagirdin işi öyrənməkdir, özünü daim inkişaf etdirməkdir. Amma təbii ki, rəhbərlik qarşısında, müəllimlər qarşısında şeir demək biraz çətin olur. Mən sizin hər birinizi təbrik edirəm. İnşallah növbəti etapları daha yüksək yerlərdə, müsabiqələrdə iştirakınızı sizdən gözləyirəm. Hamınıza uğurlar. Təbrik edirəm. Özü kimi bir kitap, güzel kız, uğurların bol olsun. Seviniriz.